Sabah Bakıda Formula 1 üzrə Azərbaycan Grand Prix'si start götürəcək. Bugün isə yarışın təşkil olunacağı Bakı şəhər halqasında təhvil təslim işlər aparılır. Bakı şəhər halqasında xüsusi maşınlar vasitəsilə trasın özü yoxlanılır. Həmin o xüsusi maşınlar bir neçə dövrə vuraraq asfaltın vəziyyətini və yolun kənarına, trasın kənarına quraşdırılan təhlükəsizlik bariyerlərinin vəziyyətini yoxlayırlar. Yoxlamalardan sonra paytaxt küçələri pilotlara qucaq açmağa tam hazır olacaq. Küləklər şəhərində 5-ci dəfə keçirilən yarışın ilk günündə birinci sərbəst yürüşlər və bolidlərin trek sınağı reallaşacaq. İyunun 5-də Formula 2-də sprint yarışları, həmçinin Formula 1-də 3-cü sərbəst yürüş və sıralama turu planlaşdırılır. İyunun 6-sında əvvəlcə Formula 2-də yekun yarış təşkil olunacaq. Bunun ardınca pilotların paradı və açılış mərasimi reallaşacaq. Dövlət himni səslənəndən sonra isə Azərbaycan Grand Prix-sinin startı veriləcək. Saat 16-da başlayacaq, yarış təxminən 2 saat davam edəcək. Əvvəlki yarışlarda olduğu kimi burada da 10 komandanın 20 pilotu mübarizə aparacaq. Yarışın start və finiş xətti Azadlıq meydanında olacaq. Bolidlər buradan başlayaraq Qız Qalası, İçəri Şəhər və Aznev dairəsindən keçməklə saat əqrəbinin əksi istiqamətində 51 dövrə vuracaqlar. Qeyd edək ki, əvvəlki illərlə müqayisədə koronavirus pandemiyası səbəbindən bu dəfə şov və əyləncə proqramları heç bir gündə təşkil olunmayacaq.